Salam aleykum əziz dəyərli izləyicilər. Yeni Ramana qəsəbəsindən sizi salamlayıram. 3 sot torpaq sahəsinin içində 2 mərtəbəli evimiz satışa çıxıbdır. Ev yarı tikili evdir. Yerdə daş kürsülüdür. Yarı tikili deyəndə 90% işi görülübdür. Yəni cüz işi qalıbdır. Su, qaz, işıq, hər bir şey çəkilibdir. Tam yaşayışın içindədir. Yaşayışın içindədir. Podvalı var. Özü çöl var. Mayaqdan vurulubdur. Evin dörd tərəfinə giriş çıxış var. Arxasında 2 metrdən çox geniş yer var. Əla. Binövrəsi 60 neçədir qova? 60-ın 50-nin 60-a. 50-nin 60-adır. Beton sözdə 6 dənə armatur buraxmışam binövrəyə. Belə kombi yeri, kaldirovu belə də. Elektrik işi görülüb, təmiz tökək, keçibdən bura bax. Kollektordur, toplipol, hamam tualetin, 32 turbanla çəkilib. Elektrik işi buradadır, yəni təmiz 6-lıq Türkiyə kabellərindən adelini çəkilib. Sırf özü üçün tikilmiş evdir də. Özüm elektrikəm. Bəli. Özü üçün tikilmiş evdir. Bura pilləkəni yığılıbdır. Birinci mərtəbəsi. Havalandırmasını da çəkmişəm. Tam biri var pəncərə, biri də var havalandırması. Toplipol işlənib, santexnik işi görülüb. Sonra bu alçaq material içindədir. Özüm vurmuram ki, nəyə görə deyəcəm sənə. Bütün rozetkalar hamısı addelli çəkilib. Karutkaları var, yuxarınkilər qoyulub, aşağınkilər qoyulmur. Bütün rozetkalar hamısı çəkilib. Havalandırma var hər otaqda. Havalandırma şaxta yuxarı dama çıxır. Sonra soğan vurulub, pəncərələr penopendir, ən bahalı pəncərələrdir, özün üçün. Yəni özün üçün tikilmiş evdir də, yəni elə olmalıdır əzizim. Sonra bura qonaq fikir ver, 7-20. Qonaq otağı, geniş, elə zırıltı qonaq otağı var. Rigerlərə, əziz izləyicilər, rigerlərinə fikir verirsiniz. Yəni ev sırf özü üçün tikilmiş evdir. Yəni iki yerdən kəmər var. Biri burdandır, bir də lap yuxarıdandır. Bildim. Yəni binövrə bir kəmər, sonra da yuxarıdan da bir... görə bilərsiniz. Yəni, əzizlərim, bax, binövrəni buradan da görsənir. Buradan da belə görsənir. İki daşdan qızıl daşı ilə tikilib, yumuşaq daşla tikilməyib. Süper, əla. Sonra atmalar 7 yarımın 25 santiyə 30 santidən atılıb. Hamısı, yəni möhkəmliyən. Maşallah, qəşəng, yəni. Atmaları, yəni moşla atmalar da. Pəncərələr hamısı penopendir, ciftlərdir. Əla. Özü Cəlloğlu'nun şeyindən almışdım hamısı. İndi ikinci mərtəbəyə qalxıq. İkinci mərtəbəni də sizə göstərim. Santexnik işi görülüb, hamısı alfotermin turbaları ilə. Yəni təmiz İtalyan turbaları ilə. Əzizlərim, yuxarının başdüstü işləri qutarıbdır. Burada bir dənə sanitar qovşağı, toplipoldur, istipoldur. Unitazı buradan qoymuşam, elə qoymuşam ki, yəni arxası nə qibliyə, nə də üzü qibliyə düşməsin. Sonra duş qabinin yeridir, havalandırması var. Kanalizasiyanın da şeyi çılaq var. Super, əla. Bura bir dənə yataq otağı, burada koridor sistemidir. Desk otağıdır, uşaq otağı. Raşokalar vurulub hamısı, pəncərələrin çifti var. Cifli hamısı özü bahalı mamlı. Havalandırma. Əzizlərim, bir dənə baxın, Körnopoluna baxın. Pol kimi vurubdur da. Atmaların arasını düz dibdən hördürmüşəm. Yəni üzdən hörürük. Əla. Uçurdu baxa bilərlər. Yəni kim istəsə düz dibdən. Yəni 40 santi hörgü ilə hörülüb gəlib. Üzbəri dola. Süper. Burada bir dənə yataq otağı, bu geniş yataq otağı. Yəni belə həqiqətən də çox super edib səni. Bu materiallar burada qalır. Materiallar qalır. Materialları da var, alçıbanıb alınıbdır. Karobkalar qoydurmuşam. Karobkalar. Hamısı vaviyent sistem eləmişəm, hamısını. Özüm Super. Hamısı da təmiz Türkiyədir, baxa bilərlər keyfiyyətinə. Burada bir dənə yataq otağı. Heç yoxdur. Kondisioner xəttləri addelli, havalandırma var. Hər otaqda görsən dediyim kimi. Bəli. Yəni evdə bir dənə nə işləyirsən, qalmaz, o mənə fikirləşmişdim. Sonra karobkalar qoyulub, sadəcə Yəni evin 80-90% işi görülübdür da. Altılıqla xəttlər atılıb, altılıqla, təmiz Türkiyədir, bax deyib. Ya görsənir. Sonra pəncərələr şeydir, padagoniklər də var. Yəni materialın əksəriyyəti var da, yəni əzizlərim. İnşallah ki, yəni kimə maraqlıdırsa bizlə əlaqə saxlasın. Qiymət də uyğun qiymətə satılır. Yəni qiyməti inşallah ki, yəni
yayını sizə deyəcəm Allahın izni ilə. Qiymət əzizim neçə olacaq? Evin yiyəsidir bu. İnşallah ki qiyməti denə ki cəmaatda 75 minə qoymuşam. 75 bindən satışa qoyulubdur. Allahın izni ilə endirimdə olacaq. Gəlin təcili satırıq inşallah. Çörək qapı idi, ora Evet. balkon idi. Sonradan o balkonu götürdüm, ora şey elədim. Qapını bağladım. İstəsə Süper, gələcək. əla, Bir dənə əla. taxtanın zadın arasından kabel getmir. Hamısı divarla Əla. təhlükəsizliyinə görə. Oldu əzizlərim. İnşallah bu videoya baxanlar bizlə əlaqə saxlasın. Gəlib baxsınlar evə. Ev çox super. Yəni mənim xoşuma gəldi. İdeal bir şeydir. Sağ olun, var olun. Sağ olun.